Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Gəlin buranı skip eləməyək. Gör təcrübələnirik də indi. Uşaqla gedirik. Timmy, nə oldu sənə Timmy? İndən deyirəm. Timmy ilə heç bir qohumluq əlaqəsini qəbul etmirəm. Nə əmrisiyəm, nə kirvəsiyəm. Mən prosta random bir sərdim. Random sərnişin desən mənim dostumsan. Bir dəqiqə, mən sizi görmürəm. Haradasınız? İnşallah da... Gördüm, qabaqda oturubsuz. İnşallah da negrolaram. Ama evle, mən yenə hindistanlıyam. Bıçş partlayış. Tak, gəlin çalışaqın ki, amıq sözünü az işte de bu bir. Mən yetim işlədirəm, brad, mən yetim. Mən qarayam, bir dənə baxın. Ay, bülə, sen CVT nə qədərdir? Mən indi eskisam, brad. Davay, gözləm, mən paltar istəyirəm. Ayda, yenə hindistanlıyam, niyə hindistanlıyam axı? Mən hindistanlıyam. Ən sevdiyim, davud, ən sevdiyim. Ay, sün CVT nə qədərdir? Sən demə doğramaq lazım demiş. Sən demə doğramaq lazım demiş adamı. Ay, rədd olun, qoy, mən də götürüm oradan hər şey özümə. Vovşum, bir daha salam dostlar. Bir daha salam dostlar. Mən kiməm, mən kiməm? Mən kiməm? Bir dəqiqə, mən... Ay, bir dəqiqə, sənsən Hindistanlı, mən Hindistanlı döyəm. Sən Amerikalısın, brad. Ha, deməli, salam dostlar, The Forest oyununa qayıdırıq. Bəli. Ən çətin mövcud. Mənası nəydi? Əylənmək üçün. Əylənmək üçün ən çətin, ən hard survival rejimdə. Sən əylənmək gələn istəklərə görə biz forestə geri döndük. Heç kim də istəmirdi, heç kim istəmirdi. Yalan danışma. Ə, vobşumda qısa raft davamı çıxmayıb, başqa hard survival oyun oynamaq da indirimdə yoxdur heç biri. Oynamaq üçün pul yox, kasıbçılıq, internet yoxdur. Əlbəttə. Ceyran tapdım, ceyran tapdım, tapdım. Ceyran tapdım. Yiy onu. Yiy məni, ceyran. Təcrübəmiz var ki, ceyran tutmaqda. Amma nəsə... Ah, şu. O, çamadan. Ayda, çamadanma... Çamadanma... Çamadan! Aa, bizim köhnə evimiz. Ha, nə köhnə evimiz? Babaş, düz köhnə evin yanındayıq. Qəşək, qəşək. Tükəy burada, yoxsa yox? Gələk gəlmə, yoxsa evi deyim birinci. Ayda, kövrəldi mi? Baxdım. Mən niyəsə kövrəlmədim, çünki bu oyunu nifrət edirdim həmişə. Mirət, gəlinin yanında yaxın, şöhnə evimizdə yanında. Amma ki, bəlkə ev quraq. Ev quracaq da quracaq. Birinci bir dənə burada, bax burada. Bu ada, gözəl adadır. Burada bir dənə şey düzəldək. Ən əsası istilik və yemək mənbəyimizi düzəldək. Başda, sevdiyim baltarına baxında serioz olan bu. Hə, sən hələ özünə bağa, kişi. Sən özünə bağa hələ. Kalqotkana... Bir həmşək kimi tutursan da əlində, baltda elə bil ki, əlini ayrı-ayrı tutursan da. Ay kişi, kalqotkaya kimi giymişsən, nə danışsan, mənə gülürsən sən. Deməli. Özün də eləsən, hamımız eləyik bilə. Ən gülməlisi babaşdır, bilsən niyə, keçəldir hər şeydən əlavə olaraq. Ay bilə. Ətin şeyini göstərir. Bir dəqiqə, ətin şeyini göstərir. Şeyini göstərir, nə bilsən də. Kalori falan yazdım ətin üstündə, niyə? Ətin şeyini görmüşsünüz heç. Aa, update-di ki bu onda. Və quş öldürmən vur. Quş öldürdüm! Aa, bu hard modun xüsusiyyətidir bəlkə. Amma bax, buna bax, belə şey görməmişik. Əlimə bax, əlimdəkinə. Nədir əlimdə? Quş başı. Quş başı. Quşu nətər sən öldürdüm, bilmirəm nətər öldürdüm. Babaş, gəl, bax, mənlə paralel. Biraz da get, babaş, sağa. Sənin öz sağına. Qoydum. Mən bəs, mən məncə orada. Ay, yox, əyri olacaq da, əyri olanda sap çox istəyəcək, kəndir. Olmayacaq. Ay, burada da daşlar var da, daşlar, nə bilmi? Quluymuş şambamıq. Bu arada, keçən oyundan nələr bilirəm, yeni oyunda başlamaq lazım, başlayanda lazım da onu bilmək. Çək, ha. Su qutardı, brad. Odunlar qutardı. Su. İp mi lazımdı? Aa, hesabım orada 2 dənə odun var. Onu gətir. Suyun altda. Shift-lə üzsəz. Məşq edirsiniz, daha çox qaça bilirsiniz. Aa, nəfəsimiz genişlənir. Ha, oyunda şey var. Məşq şey var. Lazımdır. Brad, həmişə lazımdır. Özümüzdən aparmalıyıq. Hə, onu cəldən kimi içəri adayan içəri düşəcəyik. Bir dəqiqə, bəs ipi haradan tapaq biz? İpi buralarda bir yerdə şey var idi. Uşaqla, biz ev düzəltməli idi hələ. Zəhərli meyvələr gedim. Ha. Bütün can sizlərə ömür.
Siz yaxşısınız. Mən də ömrümdə birinci dəfə görürəm. Su içilən yer qırmızı doludur. Aa, John mu yors getdi? Nə tər? Amma gecədə öldürəcəklər bizi. Aa, su içilən mənfiyə də düşür. Yarpaq gətirin, yarpaq. Nə yarpaq? Dolma, dolma pişirəsən, dalba yox. Ya, İmkan olsa pişirərəm. Amma yox, gəl adaya, gəl adaya, tez gəl adaya, tez gəl adaya. Amma tez sür adaya. Burada biz amıq şey lazım. Amıq amıq dediniz də bəsdir də nə olar ki? Yetim belə. Ağali. Ağali. Yetilə, ağali Allah. Mə bağışlayım, mən qorxub qaçıram. Qaç, he, oradan qaç. Gəl, gəl adaya gedirik, tez tez adaya. The save elə görün qat. O adam razı. 3 dənə kişi girdi içinə yatdı. Ona görə qaldı. Mən save eləmədim. Bələ, mən save eləmədim. Yaş deyir qırıldı. 3 dənə kişi girib. Ayda bu nədir mən yedim? Ayda bu nədir mən yedim? Ayda, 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 ayda. Ayaq, ayaq. Ət attım, götür. Birinci işimiz onu tısbağa tapmaq olsun. Yox idi axı tısbağa. Yoxdur doğ. Sonra öldür. Amma bu nə bu bax. Gör görə bilsən yubqanın ortasında nə var? Yox, istəmirəm. Təxmin eləyirəm nə var. Bax, bax. Gəl bura əyil. Yox, istəmirəm. Burad sağ ol. Gecə yuxuma girər sonra. Amma kamuk. Amma ki, ye, ay düşdü odun. Burada su içməyin alternativ yolu. Necə buraxırsan onu? C hərfindən, C hərfindən. Ha, C-dır. Mən də elə biləmişəm. Aşağı saldı. Ay düşdü, ay düşdü, onu qoyma düşdü. Ay gedə aşağıdakıları gəl. Onlar niyə tək qıram mən burada? Enerjim boltda deyəsən ona görə. Yo, mənim enerjim vəbşə yoxdur. Onda gəl, bax tapdın gör, gəl, gəl, gəl yanma, gəl yanma su iç. Amma mən bunu cını amma ay bunda cındır babaş bırak dilim otuzdurdu o sözü. Yetim, yetim. Mən bunu buraxıram. 2 dənə kəndir lazımdır. Bu niyəsə bu göt bunu niyəsə aşağı atır. Eləmək vəzifəsi. Tez-tez buraxırsan ona görə bura. Tez-tez buraxırsan. Amma ku nədir ikinci kəndir? Aa, yemək qara olub, yemək kül olub. Amma ki kəndir necə oldu? Kəndir yoxa çıxdı. Nə kəndiri? Yuxarıdan buraxdığım. Yoxa çıxdı. Qırıldı. O niyə yoxa sanır çıxdı? Fuck! Kırıldı da. Niye? Mark, senin... Mən heç nə el... Ay, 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 şeylə maşişmə burada. Bircə demin ki, mən burada birini də qoydum deyə qırıldı. İnanmıram. Yox, inanmıram. Keçən dəfə oynayanda qoyurduq, fərqli, çox qoyurduq. Keçən dəfə qoyanda iki yerdə var idi. Amma keçən dəfə hard modda öldü, brad. Yanına sən çıxdın onu. Sən yanından niyə tikdim? Bir dənə onları ümumiyyətlə soruşdum. Yanından tikmədim, fərqli yerdə tikdim. Niyə? Həmin adaya niyə tikirdim? Sahil üçün. Nə sahili, brad? Vaxtı sahilə sahil getmək olmuram. Septim, sən bir sual verim də. Ondan ancaq hündür yerdən alçaq yerə düşmək olur. Septim, sən dalbayıbsan. Mən niyə? Ha, mənə görə olmadı. Bəlkə təsadüfən baqa düşdü, qırdım bəlkə. Bəlkə ağacları yanına tulladım deyə. Ağac saldım, ağac saldım üstünə. Bilmirəm ta kim pox yedi, fərqi yoxdur əslində. Birimizin yediyi poxamızın həzm elədiyi poxdur. Ay, yaşa, Burad. Əslində amma düz deyir, yəni... Bələ, qatar gedir. Burad zabratı, tak za snovu vziyata. Fontançik s çörnüm delfinum. İndi yemək yiyir. Sıfıra yox, qırmızıya düşür. Aa, suyum yoxdur, suyum yoxdur, suyum yoxdur, suyum yoxdur. Ay, belə belədir ki, mən kanalizasiya su içmək istəyirəm. Bu niyə məndə bir şey deyir, dirəşdir? O qaşı, adaya düşüb də su seçkin deyir. Uğraşdı, yoxdur su içmək yeri, yoxdur. Ayda aborigenlər. Sözüm eləyirlər. İki dənə sözüm eləyir, qoyma. Ay, babaş. Parçalarını götürür. Septim poxuna qalmışam. Septimə görə mən susuzam. Baba şücum elədilər amma bunlar özü aqressivdirlər. Düz cansızdılar amma aqressivdirlər. Bir də mənim susma hücum elədi. Qaçıram yanına, qaçıram yanınıza. Ay Allah. Baba içimiz deyin amma. Qoyun ay yeməyinizi. Oh.
siz niye stewardess paltarını çıxartdınız? Heç olmaz. Mən tək olum burada bəyquş. Babaşın əlindən ət aldım, xəbər də olmadı. Necə aldın onu? Sən əlində əti tutanda götürə bilirəm əlini. Düzdür. İp su, bax ipin mənbəyi bunlardır. Sup tonu. Sup tonu. Su, su. Su hanı? İçmir ha. Ayaq. İçmir. Yemək. Ayıb da. Yaşıllar yiyilir. Yaşıllar yiyilir abi bu arada mabiləri. Niye içmir? Bir de mədəyində xaçım. Niye içmir? Mada maraqlıdır. Mən parça tapamıram burada. Sən içməyin dərdindəsən. İçir, içir, içir. Mən içdim. Haradan içdim? Evet, bax, baxma, bax, içir. Bax bu tərəf, mən olduğum yerdə dur, içir. İşte, içir, içir, içir. Öldüm. Niye öldüm? Ben niye öldüm? Öl. Bak, niye öldüm? Sen öl, öldüm. Ben de öldüm, kaldırın beni. Ben niye öldüm? Kaldırın beni. Ağdı, ağlar yiyilir. Amık bu nedir? Ay bile öldüm, yiyilmirmiş ağlar, kaldırın beni. Şakil de var. Evet, götürün, parçalar götürün, xayişen parçalar götürün. Parçanı götürdüm de. Ha, sərgidə asırlar, paltar var da, gəl tanı aç sal. Kəmərlərdən asıb. Yeee, ət tapdım. Yo bunu kərtənkələ. Jarini kərtənkələ, brad. Qırmızı yeməliydi, amık yadmanı. Notebook, kırmızı yok. Yani notebook. Kır, kır. Çıxır, çıxır, çıxır. Kır, kır, kır. Kır, kır, kır. Bomba qurmaq için yazma düştü. Quş öl... Bəylər, siz hardasınız? Siz biraz geridəsiniz. Aa, kendi şey geridə. İp nə qədər tapmışsınız? Ama İp yox, parça tapmışam şey xeyli. Hayır, parça da yani. Çubuqları qırın, çubuqlarını dır. Bir dənə dost. Ama ben ne paltarındayım? Ay bla, gör bunun dərdinə baxır. Küləyin səsidir bu yoxsa? Bilmiyorum. Parça tapdım, çoxul tapdım özü parça. Ay kişi Mak, sən hər hərəkətini komentar eləməməlisən. Gör nə qədərdir, Mak nə qədər. O evlə parça. Uyblə quş. Nə qədərdir? Uyblə yerdə nəsə var. Uyblə daş götürdüm. Nə qədərdir? Bir 50 dənə varsa çıxıb gedək. Uyblə kanistr var. Bir şey deyim sizə, xeyli parça götürmüşəm. Ama gelmiş saxla kim təmizləyək də buranı. Allah sonra da gələ bilərdi. Camımız indi azdır. Biri çıxsa hamımızı b***lar. Silah bilmirəm ama kəndir tapdım. Ama bir de bir s***yemi. Ben kaçtım. Ölürəm. Səsi bura kim gəldi? Ölürəm. Mənim enerjim yok deyə burad. Mənim enerjim yok deyə burad. Mənim üstüm öldüm mən. Öldüm. Köməliyin. Öldüm. Burad diril. Təzdən samolyotda diril. Pox yiyirsən. Yox, parçası var, onu dirilt gəl. Öldürdüm bunu. Mənim üstümə düşür bu. Öldürdüm birini, ikinci gəlin. Hə, qaç, səni öldürdüm. Ay, köməliyin, öldüm mən. Bilirsiniz, çətindir. Bir dəqiqə yanır hər yerimiz, amma əyləncəlidir, qəbul edin. Sizcə? Amma ki, sən əyləncə anlayışını baxın. Bak, mənim məqsədim buydu lap əvvəldən. O nətər qırıldı bilmədim də. Ola bilər ağac düşüb üstünə. Mən böyük ehtimal deyirəm ağac düşüb onun üstünə. Olan şeydir. Ya, gedirəm mən yemək tapmağa. Allaha əmanət olun. Mən qoyum yemək yiyim çünki mənim yiyim. Yeməyim var bir şey. Bizdə də mənim var. Qoy yiyim. Hə, ye, mənim də bu. Mən gedim yemək tapmağa. Səbiş nə yer bu arada? Ağacın qırılmağına baxıram. Çok epik düşür. Ona bak, yine kişi düşdü. Dığırana. Ama bir gündə iki dəfə nətər öldün. Dəviş, sağa. Bir şey deyim, gələk sürüşcən ipini daha yukarıdan qoyardım. Ağacların yanından. İndi düşürük aşağı, bir dənə. Görsünüz, deyir. Eş, sən yahudili eləmək istədiniz. Daha az xərc olsun. Hə, ama ziyan eləd. Dur, süpürür buradan. Atomqalı mənim yeməyim var, sən canım, nə olar toxunmuyor, çünki canım vabşı sıfırdır, qarnım vabşı nə oldu? Sən gələnə yanacaq. Dala el-eliyə, ayda, bu sənəti sən bilmirsən, gözlə. Bax, mən elədiyimə bax. Hara üç dolu? Mən elədiyimə bax bir dənə, gördün? Necə, görmədim. Eyni baslı saxlı sən, tez-tez, arxaya-arxaya geçsən.
Aha, yemək. Arxaya xəyə get, eyni tez-tez bas. Arxaya xəyə gedə-gedə. Gördün? Amma onu tez-tez elə. Ay maşallah, görsən tez öyrəndin. O birisi də adiyə yaxındır. Ha, görün, əşdiklərim bitmir. Yox, mən ora şey əkdim. Ay, sən orayı əhməzdin, yox. Qulağa, sən orada işin əhməliydin. Ayaqladım, deyəsən, əkdiklərdir sən. Gəlin gedəyin gəmiyə, həm yemək taparıq, çoxlu şokolad, maqalad. Su. Aborgen, baba şarxanda. Aborgen. Qaçıram. Gəl öldürək. Mənim qaçıram. Canım birdir, Burad, bir cırmağı öldürəm. Amma bir nəfər deyək, gələ, yaxşı. Qaçıram köməyə, mən baba kimi satqın deyiləm, mən... Oy, tullandı. Burada biri də var. Hə, so, getdi. Və arxamızda 2 dənə burgen var, sir. Və maqın gəl, çatır şapalaq qoyur. Gəl. Gəlin kömək edin, əmirlər. Harada sıçırır, səncə, görmürəmsin. Gəl, acam onu da qaqaraz, gəl. Sən döy onu. Acam, sən də haradasın, sən də İkinci sənlikdir. Bunlar böyükdür, yoxsa biz balacaq? Böyükdür, Bu nətər böyükdür ki, 2 dəfə məndən artıqdır böyük. Ara yetsən, ara yetsən, sən dirənmişsən. Mən öldüm. Nətər öldüm bacardın, məndə də stamina qutardı. Bizlə danışırdıq, hə. Hə, bunlar suda çiməndə ölür. Allah sən! Yağış! Sevin, yağış! Real həyatda iş belə sevimli yaxşı. Qurban verdik. Təsəlsən, həqiqətən oyunda elə bir mexanika var imiş. Ay bilə, yandım. Ton qalın içində don bağlı. Maqı da yandı. Qaldırın da mənə dalma öpüyünü. Ton qalın içində don bağlı bir adam. Allah, nə qədəm gördüm Millət, mən qırmızıyam hər şeydə. Can, yemək lazım ona. Yersin. Ay bləb! Qaldırın. Maq yaman tonqalın qabanda tonbalır. Nə məsələdir? Su deyil buralar, su deyil buralar. Su haradadır? Su qabaqdadır. Ay da yaxşı da, canımı təzə doldurmuşdum, de, oğrək. Mən də çatdım, amıq, hey. Yat. Ay, kim vurdu məni, hansı? Səbiş vurdu. Mən vurmadım, onun əlində nizədi, onun əlində nizədi. Səbiş vurdu deyirəm sənə. İnanmadın sən mənə. Hey, yaxındırma ama. Yandırdığını yandırmışsan, sənə canım yoxdur, hard modda olmuyor. Mən yandırmamışam, sən özü boy kimi tonqağın üstünə çıxmışsın. Hay Allah, bir dənə dərman, 2 dənə dərmanım vardı, birini içdim. Ay, öləcəm mən, ay, öldüm mən, canım sıfırdı mənim. Öləcəm. Benim axı quruyacaq o çıspağanın şeyin suyu, buna inanmırdın. Ay, o qurum olmalı. Qurumayacaq. Gəl bu göylərdən yi. Gəl, bunlar suyu doldurur atsa da olsa. Hansı, bu? Yani yoxdur. Altına da xeyli doldurdu. Yani mənə doldurma, göy tayın deyirsən. Daha gözləyin, hə, göy tərlərini mənə əkirəm, gözləyin. Əkdim. Bunu böyük eləyək, bunu böyük eləyək. Taxta gedin, tapın, doğruyun. Doğruyarıq. Problem nədir? Mən də gedirəm yeməkləri doldurma. Problem nədir, Burad? Mən başa çıxmərdim, burada rabbit cage var. Biz orada rabbitləri qoysaq deməli, onlar çoxalacaqlar. Deyəsən elədir, hə. Niyə ət qoyamıram? Bana doğuşan lazımdı bir dənə. Doğuşan, əsas doğuşandı. Gidəyəm. Bliyat. Doğuşan bliyat. Can hard modda özü dolmur. Gərək acdığın da, susuzluğun da 100 olsun. Az-az dolur ola. Bir də bitkilərdən dərman düzəldi. Parçalar yırdız qutardı, zəyə parçaya baxıcaq. Yazılı ki, dəri şey. Gidəyə qabaqda görünə qədər parça var. Benzin götürün, bırak benzin gəlin burada götürün. Görə qabaqda nə qədər parça var. Doldu parça. Dəymin də yığmayın, bir az da mən yığmayın. Toyoxdur, nədir? Toyoxdur. Sodalar. Sodalar çoxlu. Qaldırın məni. Çoxlu sodalar. Sodanıb. Burad, qarın qardaşdan irəlidir. Ma qardaşdan tapmıram səni. Hamı qəldi. Görün yandı həm də.
Buralardaydı. Dünyanın götüne gelir. Bana ya göstermir mağın düşmeyini. Ha taptım. Kaldırırım tamam. O evde soda ampulunu ben de doldurdum ha lezzet verdi. Hayda. Hayda gut karofka düzeltmeye lazım ki eve yıra. Hayf oldu ikisi. Burada birini yine. İçtim ama tabi birini de içtim orada tupoyla oladı. Ay ne kadar portu var burada. İzolenta taptım öpürem. Ay hala da su uydu. Zaten lazımdı şeydi. Buran necə girdi ya? Diyersin bu uca dinamitti brat. Diyersin bu uca dinamitti. Ha. Ha bu uca dinamitti. Gəlin bura. Düz deyir brat. Uca dinamit de taptı. Flayer'dan taptın ha. Flayer'dan taptın. Orada sarı ötsemadan var. Biraz o yüzden git. Dinamit anı. Götürdüm ha. Kendir de var burada göydə. Kendir. Ay da ne kadar. Bura bakın ne kadar suda var burada. Doludur çünkü. Varın ona göre. Geldiler. Geldiler. Sürekli ben uçtum. Öyle sen tarafa gittiler. Ben yokum. Ben orada değilim bıraktanlar. Ben de yokum. Ben de yokum Murat. Ben de babasının arkasında yokum. Ben tek koyayım. Sizi canım yoktu. Ben tek koymayın. Abi sizin kimi dostlarım ben. Murat ben dedim de. Ben dedim. Geldim. Karanlıklaşırıcı havanızı da. Gelin. Murat. Şimdi bu oyunda da esin hayat olsa ben daha tez kaçıram yani. Çok. Beyzimiz. O koruyur ki nedense. Işıqdı da burad ışık. Ay da aburgenler 4 tane. Qaçın harda bile. Babaş sen çok ileri gitmişsin çünkü senle benim aramda bir de aburgenler durur. Sahil sahildedir oradan uzaklaşalım. Brat hele bizim sahildedirler de onu deyirəm. Ay sen senmiş. Rabidim aborjensin. Ne pis elədin ha? Babaş düz qabağına gəlirlər. Rabidim aborjensin. 4 tane. Hücum eləmirlərsə hücum eləməsən də. Dəliyəm ola mən 4-ünə girişim. Mən mağazadan. Ona bax. Ay bla bunlar sürüdülər. Canım da yoxdur amma qaçaq da. Qız gəldi üstümüzə. Oh, çıxan Allah. Oo. Gel fikrini yandır. Hey baby. Ay baby. Ay ağac qırırdıq bəs nə oldu? Elə mən qırırdım ki gəldilər. Ay yox gəlmirəm mən. Qaçın onlardan. Mən Allah şükür hələ ki enerji doludur. Atma məncə. Dalba yox. Nilət gəlmirəm. Öldüm mən. Yemək axtarıram gəlmirəm. Ay sen başını çubuklar... satmır öləcəyik biz burada. Çubukları doldurmağa çalışıram. Mən suya sallam bunu. Bu suya düşəndə ölür. Çiməndə ölürlər bunlar. Birini öldürdüm. Birini öldürdüm aparam evimizə. Aaa mən. Staminam qutardı. Sənin arxanıza gəlir. Gördüm. Aha gözdə təhlədik. O. 53 götlə gəzmək olar burada. Zamanın hansı başçısı var? Davay öldür ey, bir yox sümük var axşama. Yemək də olar brad. Yo, yemək olanda sitə zəhərlənir, yemir. Hardda deyəsən yemir. Birini bir bədənə sən götür, bir bədənə də mən getdim. Gəl tonqal qurmalıyıq burada. Ataramayacağıq ora. Ötürəmayacağıq bura. Mənim çuğum yoxdur. Qoy gözlə görüm məndə varmı? Yandır. Yandıraq, fahişələri yandıraq. Mən təklif eləm bir dənə nəhəng uzun pilləkən tikək. Bir dənə evin qaraq qalsın. Nəhəng tapaq, İzrail götürək. Nəhənglər özləri bizə tapacaq, ey brad. Bir dənə evimizi düzəldək, pilləkən düzəldərik, sən Allah. Mən olar ki, tapsanız, mənə iki dənə ceyran lazımdır. Və dovşan. Kartoşka qızartması da olsun brad bu önündə. Dovşanları çoxaltmaq lazımdır. Onu yoxlam, onu laxlamaq lazımdır. Çoxaltmaq lazımdır, necə? Mən deyirəm, bunları saxlayırsan çoxalırlar, mənə elə gəlir. Hə, mənim ağlıma sonra başqa şeylər gəldi, nəsə? Yox, bura, hibrid yox da, bura, yiyəcək də onlar sonra. Oy, bilə! Xəbər edin, bana. Müvəqqəti narahatçılığa görə üzr istəyirik. Ha, görürsən, bana budur. Ay meşənin... Allah onun! Oy bula! Necə bir sifətimə baxdı Allah! Oy bula!
Kim ne oldu? Kim baktı sifətə? Aborjin, aborjin. Gedirəm, gedirəm. Bu da dayandı. Ağac kimi. Getmişəm sifətini öpüşürəm, ondan sonra görürəm ki, aborjin. Bir dəqiqə, bəlkə o teleşkadan birində düzəldim. Əslində olar. Bir bu mənzərəyə baxın, bir bu mənzərəyə baxın, bir bu mənzərəyə baxın. Nə kayf. Nə qəşəh görünür, nə ləzzət eləyir. Başa düşsən, vizual orqazmdır bu, başa düşsən. Fəhlələri, fəhlələri. Orada 3 dənə polka. 28-ə çıxın, yəni. Siz o qədər 28-26 o kalpasa sasiskalar olur ya, bir əşir. Ay, bəs eləməyəcək. Yox. 20 dənə odun yoxdur orada. Çatmır ha. Çatdı, çatdı. Çatdı. Tən tən elə açış. Oy, belə. Safe. Gedək görək nə tikə bilirik. Oy, belə necə qıdı qıdına çatdı ala. Suyun içindən də o kisini gətirməsə əli. Hayda, 2 dənə. 2 dənə. Siz niyə görə çatmamaq riski var imiş? Amma mal gəlib burada şey tikirdi 4 dənəsinə. Oy bulla, bedava mı? O sen bir şey sen. Yok, kurumadı. Kurumadı. Görsen bak, öz yelen. Az sakit durun da palit elemeyin. Az suyun içindeyim keçmiyor. Oy bulla. Bu da onun niye özünü yandırdı yine? Bak. Ay bulla, bak bu zor mənzərədir bak. Sen dedim evin içine kurmayalım, bak görsen, əcəb oldu. Ne, ne kurdu? Yaxşı, dağıt, tongal, dağıt. Tongalı, ay sen ömrün de çıxanda ona dəyirdim. Süpürü buradan. Biz itdilər, ona bax it kimidilər. Elilə. Bunlardan hansı aborjen idi, hansısa mutant idi? Onlar hələ. Yo yo, hamısı aborjendir, hamısı. Mutantlar yekələrdir bir dənə. Qalan hamısı aborjendir. Qorax. Şəxsən mənim babaşa kömək eləməyə fikrim yoxdur. A, arxamca. Tək başına gedir kəşfiyyata. Gətir, gətir sümük lazımdır bizə qatarəs. Stroy material gətirir babaşa özündən. Ha, üstünüzə gətirmirəm mən. Kəşfiyyata çıxı. Bax görürsünüz, mən bax kəşfiyyata. Həyətə qal, həyətə qaldım. Bir şey deyə. Həyət qaçdım. Bax, həmişə elə olur. Kəşfiyyata gedənlərə pis baxırlar. Amma həmişə kəşfiyyata gedənlər yaxşı məlumatlar gətirir. Çox vacib məlumat mübadiləsi. Gözə, ayda, sən arxanca odun göndərmək istəyirdim. Görüm, odun götünə girir ya, yox. Cəmdən alın, yox. Cəmdən yox, yox. Atə göndərmə, doldu bura. Nə timi uğraş, hətaqa timi uğraş şərriyirsən, biz bura gəlmişik tətilə, 3 dənə dost yaxın gəlir tətilə. Prosta təsadüfən, prosta bəxtimizə, bəxtimiz də çox yaxşı bəxti, uşağı uğradılar, nə qarəq, talik, qismət, Allah verir, Allah alır. Bir şey deyəcəm, kimsə gəlib mənim sürdüyüm maşından ağac qoydu. Mən idim. Qoydun, yoxsa yerdən götürdüm mən bunu? Mən qoydum. Aborigen qoydu. Elə bildim yerdən üstündən keçəndə aborigen o ağacı qoysaydı, sonra babasının özünü də qoyardı. Elə bildim ki, yerdə ağac olanda ağacı maşının üstündən sürəndə götürür. Yaxşıdır da, o qədər də yoxdur. Niyə zorlardı amma? Hə, o da yeməyə baxanda yeməyi yemiş sayılsın da. Ay bilə, bu dovşanlar niyə tutulmadı? Mən eşitdim, nə dedim? Eşitdim. Buna baxın bəylər. Bura dinamit atıram ağacın dibinə. Bax, mən odayam. Ay bə. Və 2 dənə ağac qırdım. 3 dənə ağac qırdım. Tema. 4 dənə ağac qırdım. Biz niyə burada bayaqdan fəhləliyik? Ay 5-ci qırıldı. 5-ci mən başımın üstünə düşürdü. Ay bəsdir dinam. Mən nəymişəm, brat? Mən nəymişəm? Uşaqlar dinamitlə oynamamalı. Burası bu kötülər qırmaq lazımdır ki, açıq saha olsun döyüşməyə, tələ qoya bilək. Boya bu dəfə neçə ağac? Achievement verdi. Mənə də gəldi, yox. Meşənin yarısı getdi, ağac salto vurdu orada. Sevindi. Ləzzət elədi. Bəs, daha ağacı... Azərbaycan bu qədər ağacı nə edirik biz? Divar zöhrəci idiysə, bura lazımdır divar.